Palmali Şirketler Qrupunun prezidenti, Azərbaycanlı iş adamı xeyriyyəçi Mübariz Məlsimov, Azərbaycan Xalq Cumhuriyyətinin banisi Məhəmməd Əmin Rəsulzadənin anadan olmasının 136-cı il dönümü münasibəti ilə sosial şəbəkədə paylaşım edib. Ben şad olurum ki, bizim filomuzda bu gəmi bizim filomuza liderlik yapacak. Bugün Şərq aləmində ilk demokratiyanın, Azərbaycan Xalq Cumhuriyyətinin qurucusu Məhəmməd Əmin Rəsulzadənin anadan olmasının 136-cı ili tamam olur. Xalqın qəlbində sönməz müstəqillik məşəlini yandıran bu kişi sübut etdi ki, azadlıq eşqi ilə bir kərə yüksələn bayrağı bir daha heç bir güc endirə bilməyəcək. Çağdaş Azərbaycanımızın tarixində bundan ünlü tarix yoxdur və ola bilməz. Çünki 136 il əvvəl millətimizi, xalqımızı ən müqəddəs neymətlər olan azadlıq və müstəqillik xəbərləri ilə müjdələyən bir insan övladı dünyaya gəldi. Türk ırkının ilk cümhuriyyətçisi Məhəmməd Əmin Rəsulzadə qəlblərdə elə bir mövqedədir ki, o zirviyə kimsənin attığı daş çatmaz. Rəsulzadə bir imza, müstəqillik imzasıdır. Rəsulzadə Azərbaycanın tarixi, bugünü və gələcəyidir. Bu tarix münasibəti ilə hər bir soydaşıma millətimizin qurucu atası olan Məmməd Əmin Rəsulzadənin miras qoyduğu Azərbaycanın azadlığını və müstəqilliyini əbədi etmək uğrunda daim zəfərlə bitən mübarizələr arzulayıram. Əmanətin əmanətimizdir, dahi öndər. Adın ürəklərə yazılıb. Biz də okeanlara daşıdıq. Ruhun şad olsun, böyük lider, deyə Mübariz Məlsimov bildirib.